Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda dəhşət. 21 yaşlı oğlanlar faciəvi şəkildə həlak oldu. Biqaz Lentaz istinadla xəbər verir ki, Bakıda 2 nəfəri elektrik cəryanı vurub. Hadisə Sabunçu rayonu Balaxanı qəsəbəsində baş verib. 21 yaşlı Əliyev Samir Fəzail oğlunu evdə cəryan vuraraq öldürüb. Həmçinin 21 yaşlı Yusifov Elşad Bədəl oğlunu da elektrik cəryanı vuraraq öldürüb. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin.